Hamıya salam değerli izleyiciler. Yeni videomda hər birinizi hoş gördük. Bu videoda güvən kurslarının buraxılış imtihanı modelinə uyğun təşkil etdiyi Sınaq 2-nin 11-ci sinif üzrə təbii ki, Azərbaycan dili fənni üzrə mətin testlərinin izahına birlikdə baxacağıq. Onu məsləhət bilirəm ki, bütün bu tip sınaq videolarında məsləhət görürəm həmişə. İlk öncə mətni oxuyun, özünüz diqqətlə, daha sonra sualları işləməyə başlayın sərbəst şəkildə, sonra isə nə etməli? Təbii ki, izahı diqqətlə dinləmək lazımdır. İzah sırasında, çünki ciddi nüanslara toxunulmaqdadır, müəyyən məsləhətlərdə yer alır, çünki dinləməyiniz olduqca vacibdir. Kanal abunə deyilsinizsə, abunə olmağı, videonu bəyənməyi və yoldaş abituriyentlərlə paylaşmağı qətiyyən unutmayın. Vaxt itirmədən başlaya bilərik. Mətnimizi oxumağa başlayaq. Süni intellekt. Məşhur Microsoft şirkətinin qurucularından biri Bill Gates'in proqnozlarına görə elm və texnikanın yaxın gələcəkdə əsas inkişaf istiqaməti robotexnika olacaqdır. Robotlar hərəkət etməklə verilmiş tapşırıqları yerinə yetirən fiziki qurğulardır. Bu məqsədlə robotlar ayaqlar, təkərlər, kabellər, tutacaqlar kimi icraçı mexanizmlərlə təchiz edilir. Bundan başqa robotlarda ətraf mühitdən verilənləri qəbul etmək üçün xüsusi sensorlar da quraşdırılır. Bugünkü robotları 3 kateqoriyaya ayırmaq olar. Robot manipulyatorlar, mobil robotlar və humanoid robotlar. Mobil, deməli robot manipulyatorlar fiziki olaraq öz iş yerinə, məsələn, zavodda quraşdırılır. Konveyerinə və yaxud da kosmik stansiyanın borduna bağlı olur. Avtomobil zavodlarının əksəriyyətində istehsal prosesi robot manipulyatorlar vasitəsilə icra olunur. Mobil robotlar, təkərlər yaxud analoji. Burada analojinin üstünə 3 verilib, bayaq biz fikir vermədik. Siz həmişə belə məqamlar olanda yadda saxlayın. Çünki əgər o fərqləndirilibsə bir növ, yəni qara daha qalın şriftlə yazılıbsa, üstündə bir rəqəm və yaxud nişanə varsa, xüsusi işarələr olur, dairə, kvadrat, üç bıcaq kimi. Yəni, bunlara diqqət eləmək lazımdır. Diqqət etmək lazımdır ki, tapşırıqlarda sonra həmin məlumatlardan istifadə olunur. Və yaxud da altına xət çəkilibsə bu qəbildən. Burada baxırıq, kabellər də var, mobil bir də. 1, 2, 3, daha sonra da diqqət yetirək. Mexanizmlər vasitəsilə hərəkət edir. Onlardan xəstəxanalarda yemək daşımaq, yük tərsanələrində konteynerlərin yerini dəyişdirmək və digər işlərin yerinə yetirilməsində istifadə olunur. Humanoid robotlar adından məlumdur ki, humanoid yazılıbsa, fiziki quruluş baxımından insanı xatırladır. Digər robotlardan fərqli olaraq iki ayaqla hərəkət edir. Bəli. Robotexnika termini ilk dəfə Isaac Asimov'un 1941-ci ildə çap olunmuş yalançı elmi fantastik hekayəsində istifadə olunmuşdur. Bu terminin əsası olan robot sözü isə ilk dəfə bundan 21 il əvvəl Çıx yazıcısı, Nobel mükafatçısı Karel Čapek'in piyesində işlədilib. Deməli, sənaye robotları meydana çıxana dək yanlış olaraq belə hesab edilirdi ki, robotlar görünüşcə insana bənzəməlidir. Çapekin piyesində robotlar yalnız mexaniki deyil, həm də bioloji varlıqlar idi. Yəni, bir növ insan kimi idilər və canlı idilər. Onlarda sadəcə insana xas bəzi xüsusiyyətlər, məsələn, sevgi hissi yox idi. Adı çəkilən piyesin sonunda robotlar bu çatışmazlığı aradan qaldırır və insanlardan artıq fərqlənmirlər. Bin illərdir ki, insan özünün təfəkkür prosesini anlamağa çalışır. Baxın, burada 4 yazılı və proses. Aha, intellekt sahəsində isə işlər daha mürəkkəbdir. Mütəxəssislər intellektin təbiətini anlamaqla süni intellekt olan varlıqlar yaratmaq üzərində işləyirlər. Süni intellekt elmin ən müasir sahələrindən biridir. Bu sahədə ilk işlər 2-ci Dünya Müharibəsi dövründən başlanmışdır. Yeni yaranmış elmin adı 1956-cı ildə təklif edilmişdir. Süni intellektin fəaliyyət sferasına bir-biri ilə qarşılıqlı əlaqədə olan iki istiqamət daxildir. Bunlardan biri canlı orqanizmlərin
təfəkkür prosesini öyrənməklə, o biri isə kompüter proqramlarına oxşar qabiliyyət vermək yollarını araşdırmaqla məşğul olur. Kompüter üçün çox çətin hesab edilən məsələlərdən bəzisini, məsələn, şahmat oynamağı proqramlaşdırmaq əslində asan idi. Asan oldu. Ancaq proqramlaşdırma baxımından asan hesab edilən məsələləri, məsələn, nitqin tanınması, bir dildən başqasını, başqa bir dilə tərcüməni gerçəkləşdirmək çox çətin problemə çevrilib. Süni intellekt sahəsində praktiki həyata keçirilmiş proqramlar içərisində şahmat proqramlarını, eləcə də TIF və başqa sahələrdə istifadə olunan ekspert sistemlərini qeyd etmək olar. Ümumiyyətlə, əziz şagirdlər, burada bir məsləhət vermək istəyirəm. Hansı ki, artıq 11-ci sinifdə bu bir növ gecidir demək lazımdır. 10-cu sinifdə də inkişaf elətdirmək mümkündür. Əgər siz 8-ci sinifsinizsə, başlamaq üçün 8 və yaxud aşağısı 7 daha yaxşı. Ümumiyyətlə, aşağı yaşda mütaliəyə çox vacibdir. Çünki indi siz görürsünüz ki, bu cür açıq suallar olur. Hətta ingilis dilində də, listening mətnlərində də, dinləmə mətnlərində də biz görürük. Əsasən, dünya görüşü mətnləri olur ki, hansı ki, bəzən şagirdlərin məlumatı olmur. Amma bəzən isə şagirdlərin məlumatı olur artıq mətndə. Mətndəki adları eşidir. Artıq o insanları, məsələn, tanıyır ki, kim olur və yaxud turistik yerlərdir. Maraqlı məlumatlar, əsərlər haqqında ingilis dilində, readinglərdə, listeninglərdə verilib. Gördüyünüz kimi Azərbaycan dili mətnlərində də verilir. Bədii əsərlərdən. Sizin mütaliəniz olduqca vacibdir ki, siz müəyyən suallar olur ki, artıq buna özünüz cavab tapa bilərsiniz. Hətta mütaliə ondan əlavə nəyə görə lazımdır? Cümlələrin quruluşunda görünən ki, mütaliə edən insanla mütaliə etməyən insanın cümlə quruluşunda, danışığında artıq fərq olur. Və ona görə də ingilis dilindəki mətnlərini, məsələn, ingilis dilində oxumasanız da olar. Azərbaycan dilində artıq həmin şəxs barədə tutaq ki, məlumatınız varsa, artıq nə gözəl, siz listeningdə onu dinləyərkən artıq başa düşürsünüz ki, söhbət kimdən gedir, söhbət onun hansı fəaliyyətinə gedir. Artıq siz onun barədə bilirsiniz. Anlaya bilmirsinizsə belə, artıq siz bilirsiniz onun haqqında. Ona görə bu cür məqamlar olduqca vacibdir. Birinci sualımıza keçid ala bilərik. Mətndə bu haqda danışılmır. A bəndinə baxırıq. Süni intellektin fəaliyyət sferasına daxil olan istiqamətlər. Süni intellektin fəaliyyət sferasına daxil olan istiqamətlər nə idi demişdik? Sonuncu abzasda diqqətinizə çatdırıram. İki istiqamət daxildir. Biri canlı orqanizmlərin təfəkkür prosesini öyrənməklə. Digəri isə kompüter proqramlarına oxşar qabiliyyəti vermək yollarını araşdırmaqla. Videonu pauza etməklə, təbii ki, geri qaytarmaqla yəni həmin məqamı axtara bilərsiniz, tapa bilərsiniz. Ona görə danışılır. Üstündən xətt çəkək. Kateqoriyaya görə ayrılmış robotların fərqi. Biz dedik, robot manipulyatorlar, mobil robotlar, humanoid robotlar. Bəli, onların fərqləri haqqında da oxuduq. B də yanlışdır. C. Süni intellekt sahəsində praktiki həyata keçirilmiş proqramlar içərisində uğurlu olanları. Uğurlu olanları, bəli, biz dedik ki, məsələn, şahmat oynamağı proqramlaşdırmaq asan oldu. Bəziləri isə uğursuz olur. Məsələn, hal-hazırda da işlənilir. Tərcümə vasitəsilə, nitqin tanınması, bəzi problemlər. Ona görə uğurlu olanlarını da tanımış olduq. C variantı da yanlışdır. Mobil robotların ilk dəfə tətbiq edildiyi sənaye sahəsi. Aha, biz bildik ki, mobil robotlar təkərlər və digər, yəni bu tip analoji mexanizmlər, analoji ümumiyyətlə uyğun olan deməkdir. Yəni ki, təkərlərə analoji olaraq nə demək olar? Tutaq ki, çarxlar, bu cür mexanizmlər vasitəsilə hərəkət edir. Aha, ona görə danışılmır nə haqqında? D haqqında, yəni mobil robotların ilk dəfə tətbiq edildiyi sənaye sahəsi haqqında heç nə vurğulanmamışdır. 12-ci sual. Üzərində rəqəm yazılmış hansı sözlərin kontekstdə uyğun mənası düzgün verilmişdir. Kabel elektrik enerjisinin səs siqnalları. Bəli, bu düzgündür. Bir düzdür. Mobil, cəld, çevik, hərəkətli, sürətli manevr qabiliyyəti olan deməkdir. Bəli, düzgün hesab etmək olar. Analoji uyğunsuzluğa malik olan. Uyğunsuzluğa malik olan biz necə deyə bilərik? İlk öncə də vurğuladım. Analoji uyğun olan deməkdir. Onunla ardıcıllıq yarada bilən, ona bənziyən bu tipdə. Ona görə bu ümumiyyətlə
antonim mənasında göstermişdir. Tamamilə əks olan bir mövqe deyilir. 3 səhvdir. Proses məhkəmədə işlərə baxılma qaydası mühakimə üsulu xeyir. Deməli, 1 və 2 Y variantında görürük düzgün cavabı. 13-cü sual. Mətnə görə Azik Azimov və Karol Şapek üçün ortaq olan nədir? Artıq, məsələn, sizin mütaliyəniz inkişaf edibsə və yalancı elmi fantastik hekayəsini oxumusunuzsa və ya Karol Şapekin piyesini oxumusunuzsa robotlar barəsində, artıq nə gözəl siz o haqda da məlumatınız olmuş olur. İndi baxaq. Ortaq olan nədir? Birinci, elmi fantastik hekayə müəllifi idilər. Elmi fantastik hekayə müəllifi Azik Azimov idi. Karol Şapekin əsəri isə piyesi ona görə düzgün qəbul edə bilməyəcəyik. İkinci, robotları yalnız mexaniki deyil, həm də bioloji varlıqlar hesab edirdilər. Isaac Asimov, yəni əsərində göründüyü kimi elmi fantastik hekayədirsə, o artıq onları mexaniki kimi göstərmişdir. Amma Karol Şapek üçün həm də bioloji varlıq idilər. Biz gördük ki, axı yazılmışdı. Piyesin sonunda robotlar bu çatışmazlığı aradan qaldırırlar və onlarda artıq sevgi hissi olur. İnsanlardakı mənəvi hisslər olduğuna görə artıq insanlardan fərqlənmirlər sonunda. Deməli, onlar həm də bioloji varlıq kimi hesab olunurdular. İkincini yanlış götürürük. Üçüncü, robotlar haqqında piyes yazmışdılar. Deməli, hekayənin müəllifi Azik Azimov idi, Karol Şapek isə piyesin müəllifi idi. Ona görə bu da yanlışdır. Dördüncü, əsərlərində robotlar haqqında yazmışdılar. Beşinci, əsərlərində ilkə imza atmışdılar. Bəli, 4-5 hər ikisi doğrudur. İndi nə ilkə imza atmışdılar? Təbii ki, Azik Azimov ilk dəfə robotexnika sözündən istifadə edib, robot sözündən isə Çex yazıcısı Nobel mükafatları atı Karol Şapek istifadə etmişdir. Ona görə hər ikisi də ilk imza atıb. A. Dördüncü, bilim əsində qeyd olunmuş proqnozdur. Biz məhnin əvvəlinə qayıdaq bir anlıq. Bu fikri axtaracaq çox güman ki, Bill Gates'in proqnozuna görə nə idi? Gələcəkdə elm və texnikanın əsas inkişaf sahəsi, istiqaməti daha doğrusu, robotexnika olmalıdır. İndi bu fikri axtaracaq. Müəyyən vaxtdan sonra insanla robot arasında heç bir fərq olmayacaq. A, yanlışdır. Mütəxəssislər süni intellektual varlıqlar yaratmaq üzərində işləyəcəklər. Nə? Artıq işləyirlər. Hal-hazırda da davam edir bu proses. 100 il sonra sənaye robotlarına ehtiyac qalmayacaq. Əksinə, sənaye robotlarına deməli, ehtiyac daha da artır, çünki günümüzün tələbatlarına əsasən artıq insan əməyinə deyil, robot əməyinə üstünlük daha çox verilir. Ona görə bu fikir də səhvdir. Elm və texnikanın yaxın gələcəkdə əsas inkişaf istiqaməti robotexnika olacaqdır. Bəli. Yeyə də baxaq, komissiyar üçün ən çətin, çox çətini hesab edən məsələlərdən bəziləri heç o öz həllini tapmayacaq. Niyə tapmayacaq ki, alimlər məhz bunların üzərində işləyirlər. Deməli, keçirik 5-ci suala. Mətn üzrə verilmiş sualların 5-cisi. Çünki bu robotlarda hərəkət insanda olan oynaqların vəziyyəti və hərəkət formasına uyğun reallaşdırılır. Nədə? Humanoid robotlarda. Humanoid robotlar 2-ci abzasın düz sonunda yazılmışdı. Sonunda humanoid robotlar haqqında yazılmışdı. Ona görə də 2-ci abzas nədir? Biz avtomatik deyirik ki, C variantı. 16-cı sual. Mətnin 2-ci abzasını əhatə edən tezis yazın. Tezis nədir? Bəzən şagirdlər başlıq kimi yazırlar. Tezis qısa həmin hissənin biz məzmununu yazmalıyıq. Qısa fikrini. Nə yaza bilərik? Günümüzdə robotlar 3 kateqoriyaya ayrılır. Deməli, robot manipulyatorlar, mobil və humanoid robotlar. Sonra, məsələn, onların haqqında təfsilat vermək olar ki, robotlar, robot manipulyatorların fərqi nədir? Yəni, qısa olaraq bir növ, qeyd kimi. Çünki tezis deyilsə, siz onu artıq kiçik formada yazmaq lazımdır. Bu qədər. Hətta onu deyim ki, onların açıqlamasını yazmağa belə gərək yoxdur. Elə günümüzdə robotlar 3 yerə ayrılır və salam, həmin adları da sırayla yazmaq artıq düzgün cavab olması deməkdir. Deməli, bu tapşırığı da həll etdik. 17-ci sual. Aşağıdakı şəkillərin hər birinin robotların hansı növünə aid olduğunu ardıcıllıqla yazın. Birinciyə baxıraq, təkərlər var burada. 4 təkər görürəm mən. Avtomatik bu nə olmalıdır? Mobil. Çünki mobildə biz dedik ki, təkərlər
digər və analoji texnikadan istifadə etməklə mexanizmlən. Mobil robotlar hərəkət edir, icra edirlər ona verilmiş komandanı. İkinci, iki ayaq üzərində dayanır və insana bənziyir. Nədir? Humanoid. Daha sonra üçüncüyə görürük, dedik ki, bir yerə, bir dəstəyə bağlanıbsa, o konveyer və yaxud da nə isə də ki, o dəstək vasitəsilə hərəkət edirsə, harasa da bağlanıbsa, artıq qoşulubsa, artıq o robot manipülyatordur. Robot manipülyator. Onda biz nə deyirik? Yəni, birinci üçün yazırıq mobil, sonra 2 nöqtə virgül, nöqtə virgül və s. Bu şəkildə bizdən tələb olunan formada yaza bilərik. 18-ci sual. Mətnə əsasən uyğunluğu müəyyən edin. Deməli, bənzərliyin vacibliyi. Bənzərliyin vacibliyi nə göstərilir? Yanlışlıqdır. Bənzərliyin vacibliyi artıq düzgün deyil. Yəni, insana bənzəməsi o qədər də önəmli hesab edilə bilməz. 2 üçün A deyirik. İdeyanın gerçəkləşdirilməsi. İdeyanın gerçəkləşdirilməsi artıq problemə çevrilir. Çünki insan eyni bir ona verilmiş komandanı, məsələn, gerçəkləşdirmək üçün və yaxud müəyyən ideyaları həyata keçirmək üçün artıq bu bir növ problem kimi göstərilə bilər. Və sevginin olmaması artıq çatışmazlıqdır. Yəni, bu şəkildə düzgün göstərilə bilər. Təbii ki, bu əslində bu tip suallar bir növ qəbul edilməzdir. Çünki müəyyən şagird üçün bu fərqli qavranıla bilər. Çünki yanlışlıq olaraq sevginin olmaması götürülə bilər, problem olaraq, məsələn, bənzərliyin vacibliyi və s. çaşqınlıq yarada biləcək bir sualdır. Deməli, ona uyğun olaraq da yazırıq. C A B və salam. 19-cu sual. Süni intellekt. Süni intellekt, deməli, mən yaza bilərəm, bu sahədə ilk işlər 2-ci Dünya Müharibəsi dövründən başlanılmışdır. Məsələn, yaza bilər, yeni yaranmış elmin adı 1956-cı ildə təklif edildi. Bu fikri yaza bilərikmi? Bəli, yaza bilərik. Daha sonra. Elmin ən müasir sahələrindən biridir. Bu tipdə də bir, məsələn, aid olan yaza bilər. Əslində, bu çox rahatdır. Siz süni intellekti nə vaxt gördünüzsə, yəni mətnə hansı məqamda gördünüzsə, artıq o fikri bura gətirib yaza bilərsiniz, bir problemimiz yoxdur. Mətndə tünd rənglə verilmiş sözün qarşılığını yazın. Tünd rənglə verilmiş söz nədir? Fərqlənmirlər. Fərqlənmirləri biz seçilmirlər və yaxud da digər sözlə desək, ayırt edilmirlər və s. kimi yazmaq mümkündür. Bu sualda elə bir problemli sual deyil. Bu qədər. Və videonun sonunda qeyd etməyi unutmayaq. Kanala abunə deyilsinizsə abunə olmağı, videonu bəyənməyi və digər abituriyentlərlə paylaşmağı qətiyyən unutmayın, əziz şagirdlər. Növbəti videolarda görüşənə dək. Hələlik, izləməkdə qalın.